Kiyev Azərbaycanlıları Konqresinin sədri Alek Krapivin Azərbaycan Respublikasının ərazi bütövlüyünü bərpa edərkən şəhid olmuş insanların ailələrinə və eləcə də hərbi əməliyyatlar zamanı yaralanan hərbi qulluqçulara yardım məqsədi ilə yaradılmış Yaşat Fonduna ianə edib. O fonda 10 min Amerika Birləşmiş Ştatları dolları məbləğində vəsait götürüb. Qeyd edək ki, Alek Krapivinin rəhbərliyi etdiyi Kiyev Azərbaycanlıları Konqresi bundan əvvəl də fonda 20 min dollar ianə etmişdi. Bizim öz tüm vətəndaşlar Azərbaycanlı özün kim sayırsa, kim Azərbaycan vətəndaşıdırsa, Azərbaycan xalqını istəyəndirsə, onun borcudur. Onu gözləməlidir özü, bizim vətənimiz neyilmir. Bir dənə insan var ki, sən soruşma vətən sənə neyilmir, soruş vətənə sən neyilmirsən. Və bu zamana gəlib çatıb ki, vətənə sən neyilmirsən. Onun üçün də mən burada cəmatdan da xahiş eləcə, millətdən də xahiş eləcə və hər millətin bir borcudur. Xahiş eləmək də lazım. Mələ yakınlar burada iş adamları da var, onların borcunu köməkləsinlər bizim xalqımıza, bizim askərlərimizə. Alek Krapivinin sözlərinə görə onun rəhbərlik etdiyi təşkilatın üzvləri və özü Yaşat Fondu vasitəsilə şəhid ailələrinə və qazilərə yardımlarını davam etdirəcək.